Əziz dostlar, yenə rayondayıq, gəlmişik. Görək burada nələr var. Ana sovqatı. Pə, maşallah olsun. Görək burada nə var. Balıqlarımızdır burada. Kələm tutmasıdır, ördəkdir. Həyətimizdə olan xoruzdur, düzəltmişik. Kompotlar da çeşid-çeşid, heyvanlar qarışıq. Xurmadır, fındıqdır, tutmalardır burada. Heyvadır. Da hər şey var maşallah. Qışa əli başlı acı yığmışıq bura. Leçoqlardır. Nədir? Heyva mürəbbəsidir. Bunlar nədir? Leçoqlardır. Üstünə yaz qırmızı biber salatı. Maşallah. Hər şey var. Allah analarımıza can sağlığı versin. Amin.